Qazax rayonu Respublikanın qərb hissəsində, Kiçik Qafqaz dağ silsiləsinin yamaçlarından başlayaraq, Kür çayının sağ sahili boyunca uzanan Gəncə Qazax düzənliyinin şərq hissəsində yerləşir. Rayon şimal-qərbdən Gürcüstan Respublikası ilə 9 kilometr, cənub-qərbdən isə Ermənistanla 168 kilometr sərhəddədir. Ərazisi 692 kvadrat kilometr, əhalisi isə 97562 nəfərdir. Ərazisinin 77 kvadrat kilometri, 11%-i, yəni 7 kəndi işğal altındadır. 5 kənd isə erməni silahlı birləşmələrinin daim atəşinə məruz qalır. Qazaxda bir şəhər və 34 kənd yaşayış məntəqəsi var. Rayonun ərazisində dünya, ölkə və yerli əhəmiyyətli 112 tarixi abidə yerləşir. Onlardan 54-ü arxeoloji, 46-sı memarlıq, 7-si monumental tarixi abidə, 5-i dekorativ tətbiqi incəsənət abidəsidir. Qazax şəhərində yerləşən Cümə Məscidi. Məscid şəhərin mərkəzində, Şəhidlər Xiyabanı küçəsində yerləşir. Qazax Cümə Məscidi 1898-ci ilçisi başlayıb, 1902-ci ildə istifadəyə verilmişdir. Qıraq kəsəmənin hacı Zeynabdin Cəfər Soyunun təşəbbüsü ilə tikilmişdir. Bütün Qazaxın bəyləri yığılar ora pul vermişdilər və məscidin layihəsi Təbrizdən gəlmişdir. Bütün ağaların, bəylərin köməyi ilə məscidi tikmişdilər və bu məscid deməli bizim Qazaxın bu dəqiqədə hal-hazırda işləyir. Məscidin iki uca minarəsinin üzərində onun Əhl-i Beyt aşiqi tərəfindən inşa edilməsinə bir imza var ki, Həzrət Əli vilayətinə sadiqliyə əks etdirən şəhadət yazılıb. Məscid həm interyer, həm eksteryer baxımından zövqlə tikilib. Bir növ Kərbala şəhərində yerləşən İmam Hüseynin Pak hərəminin məscidinə bənziyir. Qırmızı bişmiş kərpiçdən ucaldılan məscid 17,2 metr ölçülü kvadrat quruluşlu zaldan ibarətdir. Sivri tağları ilə yaranan 8 bucaqlı formanın üzərində daxili diametri 13,4 metr olan günbəz inşa edilib. Məscidin ümumi hündürlüyü 15 metr, divarlarının qalınlığı isə 1,9 metrdir. Məscidin giriş hissəsini baştax bəziyir. Baş fasadın hər iki tərəfindən qoşa minarələr ucalır. Sovet hakimiyyəti dövründə məscid öz fəaliyyətini dayandırıb və yalnız 1990-cı ildən yenidən ibadət yeri kimi fəaliyyətə başlayıb. Qazax şəhərinin mərkəzində, məscidin qarşısında yerləşən qoşa günbəzli İsrafil Ağa hamamı. Hamamı Qıraq Kəsəmən kənd sakini, Qazax diyarında tanınmış sahibkar İsrafil Ağa Kərbəlayev 19-cu əsrin axırlarında tikdirib. Buna görə də hamam onun adı ilə tanınır. Bina memar Müzəffər Hüseynovun layihəsi əsasında qırmızı kərpiçdən kirəclə hörülüb. Bu hamamın bir özəlliyi də var ki, yer altı hamamdır, çökə hamamdır, yayda sərin, qışda isə isti olur. Bu baxımdan eyni zamanda hamamın böyük hissəsi iki otaqdan ibarətdir, iki böyük kümbəzi var. Ümumiyyətlə, hamamın 8 kümbəzi var. İkisi böyükdür, 6 kiçik kümbəzdir. Deməli, iki otaq ümumi hamamdır. O 54 kvadrat hərəsi, biri soyunub geyinlədi, biri çimmək üçündür. Hər bir ağırlıqda 54 kvadrat metrədir, hər ikisi böyük kümbəzdən ibarətdir. Üç dənə də adlinin nömrələri var ki, xüsusi çimmək yerləri ki, onlar hərəsi yenə iki hissədən ibarətdir. Onlar hərəsinin üstündə balaca 6 dənə kümbəz var. Onların hər biri 9 kvadrat metrdən ibarətdir. Və həmin hamam da bu dəqiqə öz gözəlliyi və möhtəşəmliyi ilə diqqəti cəlb edir. Hamamın ümumi zalı, otaqları, diqqət çəkən hovuzu və çayxanası var.
Böyük ölçülü hamamın plan quruluşu iki hissəyə bölünür. Ənənəvi Azərbaycan və Şərq hamamlarına xas olan dəhlizlə birləşən iki günbəzli hissə və kabinələrdən ibarət hissə. Hamamın küçəyə çıxan hissəsində kiçik dükanlar yerləşir. Plan quruluşuna görə Şərq və Avropa tələblərini özündə cəmləşdirən bu tikili tipinə Azərbaycanın digər bölgələrində rast gəlinmir. Qazaq bölgəsi ərazisində yerləşən dünya əhəmiyyətli abidə Baba Dərviş qədim yaşayış məskənidir. Bu abidə Xanlıqlar kəndi yaxınlığında yerləşir. 1958, 1962 və 1966-cı illərdə burada arxeoloji qazıntılar aparılmış, müxtəlif tarixi dövrlərə aid tapıntılar əldə olunmuşdu. Ümumiyyətlə, Baba Dərviş qədim yaşayış yeri silsilə təşkil edən 5 təpədən ibarətdir. Arxeoloji materiallara əsasən, bu məskən hələ eramızdan əvvəl 3-cü minilliyin başlanğıcında mövcud olmuş, burada məskunlaşan insanlar çoxsaylı maddi mədəniyyət nümunələri yaratmışlar. Həmin dövrə aid gildən düzəldilən insan, keçi, öküz və başqa canlıların fiqurları, təkər modelləri xüsusilə diqqət çəkir. Baba Dərviş ərazisində aparılan qazıntılar zamanı bir neçə yaşayış tikilləri üzə çıxarılıb. Xronoloji baxımdan bu tikillər eramızdan əvvəl 12-7 əsrlərə aid olaraq Azərbaycanın Xocalı Gədəbəy arxeoloji mədəniyyəti abidələri ilə uyğunluq təşkil edir. 1966-cı ildə Baba Dərvişdə daha bir nadir tapıntı, katakomba tipli qəbir aşkar edilib. Burada cənazə ilə birlikdə gil qablar, ağac cam, dəmir bıçaq, ağacdan olan toxuculuq dəzgahının hissəsi, sümük, mil və tunç iynələr tapılıb. Aparılan tədqiqatlar göstərir ki, Baba Dərviş sakinləri oturaq həyat sürmüş və əsasən əkinçiliklə məşğul olmuşlar. Onların təsərrüfatlarında maldarlıq da mühüm rol oynayıb. Əsasən, xırdabuynuzlu heyvanların maldarlıqda üstünlük təşkil etdiyi məlum olur. İri buynuzlu heyvanlar isə əkinçilikdə və nəqliyyatda qoşqu qüvvəsi kimi istifadə olunub. Toxuculuq, duluqçuluq yerli sakinlərin əsas məşğuliyyətlərindən olub. Baba Dərviş yaşayış məskənindən əldə edilən material nəinki Azərbaycanın və Cənubi Qafqazın, həmçinin ibtidai tarixin öyrənilməsi üçün əvəzsiz qaynaqdır. Kiçik Qafqazın dağətəyi sahəsində ekstruziv günbəz dağ olan Göyəzən dağı. Göyəzən, təbaşir dövründə püskürmüş vulkanın yerində əmələ gəlib. Yer səthindən hündürlüyü 250 metr, diametri 150 metrdən çoxdur. Düzənliyə bastırılmış möhtəşəm sütuna bənziyir. Göyəzən dağı Qazağın rəmzi sayılır. Bura mərkəzdən 20 kilometr aralda, Coğat çayından 2 kilometr solda, Poğut və Abbasbəyli kəndləri ərazisində yerləşir. Nadir geoloji təbiət abidəsi vulkan püskürməsi nəticəsində yaranıb. Göyəzən dağı təbiət abidəsidir. Vulkanik mənşəli dağıdır. Təxminən 60-70 milyon əvvəl vulkan püskürməsi nəticəsində yaranmışdır. Dağ formasına düşmüşdür 20-25 milyon əvvəl. Dağda, deməli, dağ gözəlliyinə görə dünyada Latin Amerikasındakı Montpellier dağından sonra ikinci dağıdır gözəlliyinə görə. Tək dağıdır, ətrafında heç nə yoxdur, düzənlikdə yerə sürmüş tək dağıdır. Və mən nədən söhbət salıram, bunu həmişə mədəni abidə olmaqla, təbiət abidəsi olmaq, həm də tarixi abidədir. Çünki deməli, bu Göyəzən dağında iki böyük mağara var, biri dağın yuxarı hissəsində, biri isə dağın aşağı hissəsində mağara. Çox təəssüf olsun, hələ bu mağaralar, yəni bu abidələr tədqiq olunmamışdır. Eyni zamanda Göyəzən dağın ətəyində 7 bürclü qala var. Qalanın uzunluğu 117 metrədir, 7 bürcü var. Qalanın 2 metr hissəsi qalmışdır, yerdə qalmış hissəsi susmuşdur. Qala aşağısında, 100 metr aşağısında yeni bir qala artıq bir övrəsi qalmışdır. Bunu göstərək, qala 2 hissədən ibarət olmuşdur. İçəri şəhər, Bali şəhərdən ibarət olmuşdur. Orada böyük şəhər yeri var, orada böyük qabristanlıqlar var. Qabristanı xristiyan qabristanlığıdır, orada xristiyan qəbrləri var, üstəndə bəzəli xaç daşları var. Hətta yerdə halin dediyinə görə bir bəzəli xaç daş tapılıbdır.
o internetdə də bunun şəklini qoyulub oradan. Orada göstərir ki, bu Cavanşirin qəbri, yəni xalq arasında belə bir deyim də var, Cavanşirin qəbridir. Yəni bu deməli əvvəllər sığınacaq kimi istifadə olunubdu qala. Müharibə vaxtı əhali döyüş olanda qadınlar, uşaqlar həmin qalada gizlədilmişdir. Qalanın zirvəsində ayrı-ayrı yerlərdən 3 dənə sığınacaq otaqları var. O da ondan sonra tikilmiş, o vaxt insanlar orada deməli gizlənə bilsinlər. Və orada həmin ərazidə suların axması üçün yerlər belə düzəldilmişdir. Avey Manastırı və ya Avey Məbədi. Qazax rayonu ərazisində Aveydağ silsiləsinin ən yüksək zirvəsində yerləşən abidə. Qədim məbəd Qazax rayonunun Daş Salahlı kəndinin ərazisində, Aveydağının cənub zirvəsində yerləşir. Qafqaz Albaniyasının əsas məbədlərindən biri olub. Məbəd düzbucaqlı formada inşa edilib. Məbədə qərb tərəfdən qədim yol başlayır. Məbədin belə bir yerdə tikilməsi onun Alban memarlığının səciyyəvi əlamətlərindən biri ilə bağlılığını göstərir. İki otaqlı məbəd yerli avey daşından inşa edilib. Şimal hissəsinin tavanı tağvari, güney hissəsinin tavanı isə konusvari günbəzlə tamamlanır. Məbədin həyətində qəbirlər aşkar edilib. Qəbirlərin sinə daşları Albanlara xas olan üslubda naxışlanmışdı. Daşların birinin üstündə emblem kimi Albanlara məxsus lotos gülü və onun yuxarı künclərində günəş simvolu olaraq içərisi 8 hissəyə ayrılan rozetka qazılmışdı. 5-7-ci əsrlərə aid edilən məbədin klassik xristian memarlığı üslubunda inşa edilmiş zəngin qülləsi də var. Məbədin tarixi ilə bağlı rəsmi məlumat belədir. Aparılan qazıntılardan əldə edilən materiallara əsasən məbədin 5-7-ci əsrlərdə Qafqaz Albaniyası dövlətinin dövründə tikildiyi güman edilir. Lakin memarlıq üslubuna görə xristianlığa qədər ki Albaniya dövrünün abidələrinə daha çox bənziyir. Burada Roma və Yunan memarlıq üslubu hiss edilir. Abi sözü ov yeri deməkdir. Ov yeri sözündən götürür. Tarixçi alim Qeybrat da göstərir ki, bu ov yeri deməkdir. Və yaxud da başqaları Firuzə Məmməd də göstərir ki, abi ay Allahın məbədi deməkdir. Yəni Allaha sitayiş bununla bağlıdır. Deməli, o vaxtı burada Firuzə Muradova orada tərqiqat aparıb. Deyir, orada köçmüş bir məbəd olur, pütpərəstlik məbəd olur. Oradan bizimkilər çıxırmışlar ən yüksək nöqtəyə. Orada ayın çıxmağını gözləmişlər. Ay çıxanda aya sitayiş edilmişlər. Ona görə də ay evi adından bura abi sözü yaranmışdı. Çünki o, deməli, çıxıb 922 metrdən ən yüksək zirvədən ayı müşahidə etmişlər. Sonra bunun böyrəsi üzərində, deməli, həmin xristian məbədi tikilib. Xristian məbədi təxminən 5-6-cı əsrə aid olunur. Azərbaycan xristianlaşandan sonra, Albaniya xristianlığa gəldikdən sonra həmin bütpərəstlik məbədinin üzərində demək olar ki, həmin xristian məbədi tikilmişdir və bu dəqiqədə hal-hazırda qalmaqdadır. Onun yaxınlığında bir çox qəbirlər tapılmışdır. Bundan biraz aralıda iki böyük su quyusu var. O vaxt da su quyularından demək ki, bunlar istifadə edilir. Hal-hazırda quyular qalmaqdadır. Biraz içə doğru ancaq yenə quyular təmizlənsə tam yararlı formasındadır. Maraqlı cəhəti odur ki, dağın ən yüksək zirvəsində deməli abidə tikilmişdir. Qazağın bir çox abidələri işğal altında olan ərazilərdə yerləşir. Bu abidələrin bir qismi erməni vandalları tərəfindən dağıdılıb, bir qismi isə özünküləşdirilib. Yuxarı Əsparada onlar da bizim tarixi abidələrimiz qalıbdır. Bunlardan biri Yuxarı Əsparada qala var idi, 5-7-ci əsr aid, meşənin içində qırmızı kərpicdən tikilmişdi. Yarı hissəsi dağılmış, yarı hissəsi qalırdı. Böyük bir qala kompleksi idi. Hal-hazırda bu dəqiqə ermənilərdədir, bilmirik nə vəziyyətdədir. Bayaq dedim qula, qula dibi qalıbdı. Yuxarı Əsparada kəndindədir, onun haqqında məlumat verdim. Sonra burada var idi Kazım körpüsü, Qatır körpüsü, Qızıl Hacı körpüsü, Dəbə körpüsü. Sonra burada yeraltı yolu var idi, hamam var idi. Bunlar hamısı, deməli, yeraltı su kəməri var idi bizim, saxsı borlara çəkilmişdi. Bunlar hamısı bizim Yuxarı Əsparada kəndində qalmış memarı abidələrimizdir. Sonra aşağı Əsparada kəndində bizim Alban məbədimiz vardı, orada Xristian kilsəsi vardı, yəni 5-7-ci əsrə aid. Onu o vaxtı 70-ci ermənilər təmir etdirmişdilər. Ona görə hal-hazırda yaxşı vəziyyətdədir, qırmızı daşdan tikilmişdir. Yəni Alban memarı usulunda tikilmiş bir məbəddir, Xristian məbədidir. Bu da aşağı Əsparadadır. Ermənilər hazır onu qoruyurlar və yaxşı vəziyyətdədir. Yəni o da artıq düşmən ərazisindədir, düşmən əlindədir.
Və onlarca bizim belə abidələrimiz hal-hazırda düşmən tapdağındadır. Bizim yuxarı əsbara qədər zəngin olan tarixi abidələrlə ikinci bir kəndimiz yoxdur. Deyədim, Azərbaycanda ən zəngin abidələr olan bir kənddir. Orada biz o vaxtilə yaxşı tədqiqat aparılmamışdı. Əgər bizdə olsaydı, orada yüzdənlə yeni memarlıq abidələr aşkarlamaq mümkün idi. Hal-hazırda onlar deməli, əsrlikdədir, ona görə biz onlardan istifadə edə bilmirik. Ağstafa rayonu Azərbaycanın qərbində, Böyük Qafqaz dağlarının ətəklərində yerləşir. Qərbdən Qazax rayonu ilə, şərq və cənub-şərqdən Tovuz rayonu ilə, şimal-qərbdən Gürcüstan, cənubdan Ermənistanla qonşudur. Rayon 1939-cu ildə təşkil olunub. 1959-cu ildə ləğv edilərək ərazisi Qazax rayonu ilə birləşdirilib. 1990-cı ildə yenidən müstəqil rayon olub. Ərazisi 1503,7 kvadrat kilometr. Əhalisi isə 88,282 nəfərdir. Mərkəzi Ağstafa şəhəridir. Rayonun ərazisində 3 dünya, 34 ölkə və 21 yerli əhəmiyyətli tarixi abidə yerləşir. Keşikçi Dağ Məbədi. Həmçinin Qaraca Məbədi, David Qareci Məbədi kimi də tanınır. Azərbaycanın Gürcüstanla sərhəddində. Hazırda mübahisəli ərazi sayılan zonada yerləşən qədim Alban Məbədi. Qatar dağ silsiləsində Candar göldən 15 km aralıda yerləşir. Demək olar ki, Ağstafadan 75 km aralıdadır. 750-950 metr yüksəklikləri təşkil edir. 70-ə qədər mağaradan ibarətdir. Bir qala, iki məbəd və bir ziyarətgahdan ibarətdir. Böyük bir ərazini əhatə edir. Bu abidə əsasən xristiyan abidələrdir. 5-ci əsr Alban havari abidələrinə daxil edilir. Alban havari kilsəsini bilir ki, Səqafqaziyada 3 din xristiyan dini olmuşdu. Gürcü pravoslav, erməni qırqoryan, Alban havari. Bunlar 5-ci əsrə aid olan deməli, Alban abidələridir. Havari Alban memarı abidələridir. 5-ci əsrdə biz bu abidələrdən istifadə edirmişik. Bu bizim məbədgahda Albanlara məxsusdur. Keçikçi məbədinin mənşəyinə dair Azərbaycan və Gürcü mənbələr arasında tarixi konsensus mövcud deyildi. Azərbaycan mənbələrinə görə Keçikçi məbədi qədim Alban mənşəli olub, Qafqaz Albaniyasının mədəni irsinə aiddir. Əksər Gürcü mənbələrində isə məbədin Gürcü mənşəli olub, tarixən Gürcü pravoslav kilsəsinə tabi olduğunu iddia edirlər. Azərbaycan tarixçilərinə görə məbəd Gürcülər tərəfindən yalnız 4-cü qurucu Davidin hakimiyyəti dövründə, yəni 1089-1125-ci illərdə ziyarət edilməyə başlanmış, daha sonra Tamaranın hakimiyyəti dönəmində, yəni 1184-1207-ci illərdə Gürcü kilsəsinin təsiri altına düşmüşdü. O dövrdə Azərbaycanda mövcud olan müsəlman Atabəylər dövləti, həmçinin Şirvanşahlar dövləti xristiyan məbədlərinə o qədər də maraq göstərmir və onları himayə etmirdilər. Məhz belə bir dövrdə onsuz da sayca azlıqda qalan xristiyan albanlar dağlara çəkilmişdilər və bu məbəd də o dövrdə tərk edilmişdi. Aparılan tədqiqatlar göstərir ki, məbədin divarlarına çəkilmiş şəkillər və gürcü dilində olan yazılar onun yaşına nisbətən xeyli gəncdir. Soykökü qədim türk tayfaları ilə bağlı olan Qıraq Kəsəmən kəndi yeni məskəndə də bütövlüyünü saxlayıb. Su o qədər də amansız olmamış, Salahlıdan fərqli olaraq köhnə kəndin yerində bir neçə tikili qalıb. Bunlardan ən qədimi tikinti vaxtı 16-17-ci əsrlərə aid olan dairəvi bürcdür. Bu 17-ci əsrə konusvari qala bürcüdür. Deməli, hündürlüyü 8,1 metrədir.
deməli böyük bir konusa oxşuyur. Deməli ki, pəncərələr var. Pəncərədən oradan müşahidə məntəqəsi kimi istifadə olunmuşdu. Ondan istifadə edilmişdir. Bir çox yerdə olduğu kimi el arasında bu tikili də Koroğlu bürcü adlanır. Bürc yerli bəyin və ya başqa bir varlının sığınacağı üçün ucaldılıb. Belə istehkamlar Qazax rayonunun başqa kəndlərində də var. Bürcün yaxınlığında başqa bir tikilinin də qalıqları dövrümüzə çatıb. 19-cu əsrdə ucaldılan vaxtilə 3 yerləşkəli olan bu məscidin indi yalnız mərkəzi hissəsi, ibadət zalı qalıb. İbadət zalı ağac çitirlər vasitəsilə örtülüb. Bu səbəbdən 3 məkan uzunluq kvadrat biçimli, qısa oturacaqlı 3 yarım dairəvi tağlara 2 hissəyə bölünür. Məscid dağılmış vəziyyətdədir, demək ki, çox hissəsi dağılmışdır. Ancaq yenə memar usulu qalmışdır. Düzbucaqlı formasında böyük bir məsciddir, amma minarəsiz böyük bir məscid təşkil edir. Bütövlükdə məscidin və ibadət zalının həlledici oxunu enli olan tikinli 2 simmetrik hissəyə bölən mərkəzi ox təşkil edir. Mehrab güney divarın mərkəzində sadə və bəzəksiz taxta ilə həll olunub. Məscid fasadının əsas hissəsi ibadət zalının fasadıdır. Fasadın bu parçası ümumən bütün tikili kimi sadə üslubda işlənilib. Mərkəzi oxun üzərində yerləşən baş girişin hər bir tərəfində pəncərə yerləri simmetrik yerləşir. Onlar eyni hündürlükdə, eyni elementlərlə həll olunub. Məscidin əsas tikinti materialı bişmiş kərpiçdir. Divar qatının hörgüsündə çay daşından istifadə olunub. Kürsü yonulmuş əhəng daşından qurulub. Köhnə kəndin kənarında, ən uca yerində, sanki əhalini daim nəzarət altında saxlamaq üçün Qaçaq Kərəmin mərd düşməni İsrafil ağanın evi yerləşir. Bina xaricdən uzunsov biçimli, planlıdır. İki tərəfdə yerləşən eyvanlar güney və quzeyə yönəldilib. Onlar yan tərəflərdən otaqlarla qapanılarkən bütöv, yığcam planlı kompozisiya yaradır. Otaqlar buxarlarla qızdırılırdı. İsrafil ağanın yaşayış evi həcm, fəza və plan quruluşu ilə xalq yaşayış evlərinə çox yaxındır. Onun müəllifləri yerli memarlıq prinsiplərinə əsaslanıblar. Ağı evini isə səciyyələndirən bir prinsip var. İki eyvanlıq, iki tərəfə açıqlıq. Hər bir xalqın özünə məxsus tarixi vardır. Hər bir tarix, xalqın tarixi onun tərcümeyi halıdır. Hər bir xalq öz tarixini bilmək üçün təhsilini kitablardan deyil, onun memarlıq abidələrindən, tarixi abidələrindən, arxeoloji abidələr əsasını öyrənilir. Ona görə də hər bir xalq öz tarixini mükəmməl bilməli, onun dərindən öyrənməlidir.